Vətən müharibəsindən sonra sizin tweetləriniz üçün darıxmışdıq. Və yola saldığımız 2022-ci ildə Laçın şəhərinin mərkəzi, Zabux və Sus kəndlərinin nəzarətə götürülməsinə dair tweetlə bizi yenidən sevindirdiniz. Bu da yeni Laçın yolunun çox qısa bir müddətdə salınması sayəsində mümkün oldu. Həm bu məsələlərin əhəmiyyətini sizdən eşitmək istərdik, həm də bu il, 2023-cü ildə Azərbaycan xalqı belə yeniliklər mi deyim, belə xəbərlər mi deyim, gözləsin mi? Bəli, mən bilirəm ki, müharibə zamanı mənim məlumatlarım səbirsizliklə xalq tərəfindən gözlənilirdi, izlənilirdi və müharibə dövründə istifadə etdiyim leksikonda bəzilərinə çox yəni yaxın və amma hər dövrün öz necə deyirlər hökmü var, öz funksiyası var, spesifikası var və əgər mən 2 il bundan əvvəl istifadə etdiyim sözlərdən istifadə etsəm yəqin ki düzgün olmaz. Halbuki o sözlərin bəziləri indi dillər əzbəri olub, nəinki Azərbaycanda, hətta qonşu Türkiyədə. Mən də hərdən bir özüm də o sözləri təkrar eləmək istəyirəm, amma özümü güclə saxlayıram. Çünki əfsuslar olsun ki, o sözləri deməyə hələ ki ehtiyac var. Ünvanlar bəlkə dəyişə bilər, amma sözlərin mahiyyəti və belə də transkripsiyası dəyişməz olaraq qalmaqdadır.